dönüyor Kerem. Sen mende görürüm. Çin, Hindistan, Japonya'nın 19. asırdaki oxşar cəhəti neydi? 19. asırın ortalarına kadar oxşar cəhəti. Aha. Burada fiyadal qaydaların olması. Bəli, fiyadal qaydaların olması. Bəs Çinlə Hindistan, yox. Hətta Çinlə Hindistanın fərqi nə? Yox, Çinlə Hindistan oxşar cəhəti nə idi? Yaponiyanın da o yox idi. Amma Çinlə Hindistanda var idi. Onlar o Hind şirkəti ilə. Yəni, müstəmləkə ölkə idilər. Yəni, müstəmləkə ölkə idilər. Düzdür. 19. əsrdə Çində hansı sülalə idi? Bəli, Manchurlar idi. Çində niyə görə birinci Triyak müharibəsi başladı? Neçənci ildə Triyak müharibəsi, birinci Triyak müharibəsi? 1840-cı ildə. Səbəb? Neydi? Şəhər yandırılır. Nə yandırılır? Zəhər. Zəhər, düzdür, sənə zəhərdir, amma zəhərin adı var. Yox, şəhər deyirəm. Şəhər yandırılır. Kanton şəhəri. Kanton şəhərindəki tütünün hamısını yandırırlar. Ona görə də aha, birinci Triyak müharibəsində kimlər qoşulur? Hansı ölkələr qoşulur birinci Triyak müharibəsinə? Bak, birinci Triyak müharibəsində iştirak edən ölkələr. Amerika, ABŞ, İngiltərə. Bir də Çin, so. Hansı müqavilə ilə nəticələnir bu? Nankin idi. Neçənci il? 1842 il sonra. Nə deyilir? Nankin müqaviləsində əsasında nə baş verir? İngiltərə Çin arası 5 konsulluq aça bilirdi. Aha. 5 şəhərdə konsulluq. Aha. Sonra qoşun saxlanmaq hüququ vardı. Bəli. Bir də Çinin nə əsası qoyulur Çində? Açıq qapı. Açıq qapının əsası qoyulur. İkinci Triyak müharibəsi neçənci ildə? 1856-cı ildə. O niyə baş verir? Səbəb? Burada birinci Triyak müharibəsi qoyulur. Yox. Birinci orada Triyak səbəb? Ordunun saxlanmasına görə idi, gəmilərin xeyr, saxlanmasına. Xeyr. Nəyə görə idi? İkinci Triyak müharibəsinin səbəbi Çindən yeni nə qopartmaq? Yeni imtiyazlar qopartmaq Çindən. Çindən yeni imtiyazlar qopartmaq üçün. Kimlər iştirak edir ikinci Triyak müharibəsində? Fransa ilə Britaniya. Sonra? Çin iştirak eləmir. Çinlilər hara daxil olurlar? Hansı şəhərə? Pekin. Pekin. Pekin şəhərinə. Deməli, birinci Triyak müharibəsinin, ikinci Triyak müharibəsinin fərqi nə imiş? Şəhərlərin birinə daxil olmaları. Birində Pekinə yaxşı. Fərqli şəhərlər başqa? Fərqli ölkələrin olması. Bəli, birincidə ABŞ idi, ikincidə Fransa idi. Bir dənə də fərq var. Hər ikisində Çin var da hər ikisində də. Yox, bir də fərq bir dənə də var. Çin burada təzminat ödəyir. Təzminat. Təzminat ödəyir. Pekin müqaviləsi neçənci ildə bağlanıb? 1860. Bəli, 1860-cı ildə. Əhalini nə bezmişdi? Nəbi 19-cu əsrdə əhali nə bezdirdi ki? 19-cu əsrin ortalarında. Əhalinin bezdirən nə idi ki və hansı hərəkət başladı? Vergilərin ağırlığı vardı, mancır ağırlığı vardı, faizli təcavüzlər vardı. Bəli. Vardı. Aha. Hansı hərəkət başladı? Haydinlər. Kimdi onun başçısı? Süt soğan. Xun süt soğan. Evet. Neçə il davam edir bu Tayfunlar hərəkatı? 14. Hansı dövləti qurmaq istəyiblər?
Tiago. Taypin Tiago. Yani semavi umumi refah dini. Dövlətidir, dinidir, hər nə bilim nədir. Orada semavi refah yox, dövlətidir. Semavi refah dövləti. Neynədir bəs bu Taypin Xunsu Çuan neynədir? Nə hərəkət gördü ki əhali? Vəjlərə azaldılar. Qadınla kiçik qulların bərabər olması olur. Sonradan isə borclar belə. Bəs nəyi eləmirlər? Səyf hərəkətləri nədir? Monarxiya və feodal qaydalarını ləğv eləmirlər. Bəli, feodal qaydalarını hələ də ləğv eləmirlər. Sonra bəs buna qarşı Taypinlər hərəkatını kim yatırır? Taypinlər hərəkatını Aysun Qafərova. Amerika, Fransa və ABŞ. ABŞ. Onu dedim Amerika. Taypinlər hərəkatını o Avropa ölkələrinin Taypinlər hərəkatını yatırmaqda məqsədi nə idi? Çünki Çindən özlərinə isə xeyir götürmək istəyirlər ona görə. Güzəştlər əldə etmək istəyirlər. Yenidən əlavə mənfəət. Müəllim dedim də ona. Neçənci də Hüseyin neçənci də yatırılır? 64-də, 1864-də. Hüseyinçilərin paytaxtı hara idi? Nankin. Bəli. Taypinlər hərəkatının nə müsbət nəticəsi oldu? Kapitalizm meydana gəlməsinin də dövrdə inkişaf oldu kapitalizmdə. Bəli. Çinin zəifləməsindən istifadə edən böyük dövlətlər nədir? Çinin dairələrinə bölmək istəyirlər. Nədirlər? Çin Yaponiya müharibəsinə dəstək. Neçənci ildə? 94. Axırda kim qalib gəldi? Yaponiya. Aralarındakı müqavilədən nə deyilirdi? Koreya sonra Tayland'la həmin o şəhər Yaponiya verildi. Tayland'la Liaodun Yaponiya verildi. Aha. Sonra təzminat ödədin. Sağ ol. Deməli Pekin müqaviləsində Yaponiya ilə bağlanan müqavilənin oxşar cəhəti nə idi? Təzminat ödəməsi. Çinin təzminat ödəməsi. Bəli. Deyəm də nə? Burada nə yadımdan çıxdı mənim. ABŞ necə oldu ki, möhkəmləndi Çində? ABŞ necə möhkəmləndi Çində? Çindən məsələn, dediyin açıq qapıya görə olurdu. Oradan Çindən özünə nəsəmətsiz dairələri yaradırız. Açıq qapı elan olunandan sonra ABŞ malları sürətlə Çinə axın eləməyə başladı. Bu da ABŞ-ın Çində möhkəmlənməsinə səbəb oldu. Birləşmiş İttifaq neçənci əsrdə meydana gəlir? 20-ci. Harasında? Başında, ortasında, sonunda? Əvvəllərində, 20-cəsinin əvvəllərində. Başçısı kim idi? Yatsın, Sun Yatsın. Bəli, Azər Sun yatır yerdə. Yəni Sun Yatsın. Sun Yatsen. Sun Yatsen neçənci ildə onun Birləşmiş İttifaqı qalib gəldi? İl qalib gəlməsi. 1911-də. Çinin ilk prezidenti kim oldu? Sun Yatsen. Bə niyə görə istifa elədi?
Şey, əcnəbi dövlətlərin təzyiqinə görə. Bir də onun qurduğu Birləşmiş İttifaq da Birləşmiş İttifaqın üzvləri də istəmirlər onun prezident olmasını. Bax, görürsən necə kişidir bu. Birləşmiş İttifaqı o qurub. İstəsəydi, amma Birləşmiş İttifaq ona xəyanət edir və onun prezident seçilməsinə qarşı çıxır. Amma halal olsun ona. Vətən onun bu hərəkatı prezidentinə istifa verməsi nəyin qarşısını alır? Bax, fərz elə ki, qabaqla çıxıb bu məntiqi sualdır. Məntiqi sualdır. Bu sualda qabağa çıxıb. Sun Yatsenin 1911-ci ildə prezident seçildikdən sonra istifa verməsinin səbəbi nədir? Bu variantdan da heç biri yoxdur. Dediyim variantdan heç biri yoxdur. Yəni əsas səbəbi yoxdur. Sun Yatsen niyə istifa niyə verdi? İstəsə dirənərdi, prezident qalardı. Monarxiyanın devrilməsi üçün. Xeyr. Vətəndaş müharibəsinin qarşısını almaq üçün. Onun tərəfdarlarına o birisilər qarşı-qarşıya gəlib ölkədə vətəndaş müharibəsi eləyəcəklər. Başa düşdüyün Aysun. Ona görə bu, vətəndaş sırf vətəndaş müharibəsinin qarşısını almaq üçün əhalinin qırğını verməmək üçün istifa elədi. Halbuki əhali seçmişdi. Bəli. Gəldik Hindistana. Hindistanı kim müstəmləkə? Yox, 11-si. Kim müstəmləkə altınasa? Hindistanın Böyük Britaniya Hindistanı necə sömürgəsinə çevirmişdi? Əsas forması nədir? İstismarın əsas forması. Şeyx, milli zülüm vardı, vergilərin artırılması vardı. Sonra əhəli edilirdi. Əhəli orduda xidmət edirdi. Orada xidmət edənlərə ikinci dərəcəli hərbisi ünvanı verilirdi. Hindistandan nə aparırdı? Xamal. Bəli. Bəs başqa nə var idi ki, üsyana səbəb oldu? Dini zülüm. Dini zülüm üsyana səbəb oldu. Dini zülümdür. Üsyana səbəb olan dini zülümdür. Neçənci ildə baş verir üsyan? 1849. Ümumiyyətlə, hindistanlılar, ingilislər Hindistanın neçənci ildə işğalını başa çatdırırlar? 19-cu əsrin ikinci yarısında. Ortasında, xeyr, 1849-cu ildə Pəncabın tutulmasıyla. Pəncabın tutulmasından 10 il sonra nə baş verir? 1859-da üsyan olur, üsyan gətirilir. Aysa, sipahilər üsyanın neçənci ildə olur? 1857. Hansı şəhərdə? Mirut. Moğol dövlətinin neçənci ildə son qoyulur? Tamamən. O da 1850. Yox. İkinci Bahadır hökmdar elə. O gəlir 1857-də. Bəs neçənci ildə? 1859. Bəli, 59-cu ildə Moğol dövlətinə son qoyulur. Bax, 1859-cu ildə olan hadisələri de bir-bir. İngilizlər üsyanı var, üsyanı yatırırlar. Moğol dövlətinə son qoyulur. Sonra? Ostin şirkəti ləğv olunur. Ümummilli Hindistan Konqresi neçənci ildə çağırılır? 1865. Neçə? 1865. Neçədən partiya orada təmsil olunur? İki dənə partiya. Hansıydı? Biri müsəlman fraksiyasıdır, biri də hindli fraksiyasıdır. Hı. Hindli fraksiyasının başında kim durur? Hindlilərdə Tilak. Balqandahar Tilak.
Balqandaha xilat. Balqandaha xilat. Bəs müsəlman fraksiyasının başında? Seyid Əhməd. Bu iki partiyanın kim məharətinə istifadə edir? Yaponiya. Niyə? Yaponiya Hindistanda nəyi tazıb ki? Yaponiya, Yaponlar iti qasıb getmişdi ora. Xeyr. İngilislər. İngilislər. Neyin ilər İngilislər bundan istifadə edib? Parçalı hüküm sür siyasətinə. Bəli. Yaponiya neçənci əsrdə qapalı ölkə olmaqdan imtina elədi? 18-ci əsrdə? 18? Yox, 19-cu əsrdə idi o. 18-ci əsrdə hələ o özün qapalı ölkə idi. 19-cu əsrdə özünü təcrid siyasətindən əl çəkdi. Kimin təzyiqi ilə? Britaniyanı. Tək Britaniyadır. Yox. Yəqin orada Mürsəl olub, Eldar olub, Aysun olub. Bunlar təzyiqi ilə olub. Kimlər idi? Hansı dövlətlər idi? Amerika vardı. Hollanda vardı. Hə. Bir de Britaniya, Böyük Britaniya. Bəli, yəni ki, İngiltərədə var idi. Neçənci ildə Yaponiyada konstitusiya qəbul olundu? 89. Neçə? 89 idi mi? 889. Yox, konstitusiya. Hə, konstitusiya düzdür, düzdür. Konstitusiya qəbul olundu, 1889 düzdür. Bəs inqilab neçənci ildə baş verdi? 68-də idi. İnqilabın nəticəsində nə baş verdi? Yaponiyada baş verən 1868-ci il inqilabın nəticəsi. Paytaxt Tokyo keçirildi. Paytaxt Tokyo. 1. Bir yaxud dediyin kimi. Bəli, 89-da konstitusiya ləğv olunur. Knyazlıq ləğv olunur. Sıra. Pul. Hökümdar hökümdar möhkəmləndi. Yəni imperator olur Matsuhito. Pul? Hə, valyuta, valyuta sevdi. Hansı pul? Yena, yena. Yena olur pul vahidi. Niyə görə Yaponiyanın işğalçılıq meyilləri güclənir? Bəli. Kimdən müharibə aparır ki? Yaponiya. Rusiya. Niyə görə? Şərqdə deyir, nüfuz barələrin böyüklənməsi. Çinin üzvatı, Çin üstündə, Çin üstündə müharibə aparırlar. Çin. Çin, açın, Çin üstündə müharibə aparırlar. Müharibəyə səbəb nə olur? Yox, sonra ruslar nə edir ki? Onlar Liadmonda güclənirlər, nəsə Çində də dəmir yol çəkdirir. Yorma, ya Liaodong yarımadasını icaraya götürürlər, bir də dəmir yol çəkilir. Bəs Yaponiya nə fürsət verdi ki, ruslara və ya nə onu əmin elədi ki, ruslara qarşı müharibə elan elədi? İngiltərə-Yaponiya müharibəsi. Neçənci il? 1902. Neçənci ildə müharibə başlayır? Ruslarla. Harda başlayır müharibə? Harda? Koreyada. Bəli, Çemulpo limanında başlayır. Yaxşı. Müharibənin taleyini həll edən döyüşlər. Port Arthur bir de Suzima. He. Port Arthur ve Suzima deniz döyüşü müharibə. Kimin hər tərəfinə həll eləyir müharibənin taleyini? Kim qazanır? Yaponiya. Yaponiya qazanır. Yaponiya. Onların arasında müqavilə neçənci ildə bağlanır? Bir yıl sonra idi 1905-də. Harda? ABŞ-da. Portsmouth şəhərində. Portsmouth şəhərində Yaponiya haraları əldə edir?
Japonya haralar elde edir? Şey, Manchuria ve Koreyanı. Bəli, Manchuria ve Koreyanı elde edir. Yaxşı. Bəs 1910-cu ildə nə baş verir? Şey, Koreya Japonya'nın neyse çevirir, kortek sorununa. Protektoratına çevrilir. Protektoratına. İngiltere ilə Fransanın 19-cu əsr tarixində oxşar cəhəti. Hər ikisi qüdrətli dövlət idi. Hə? Hər ikisi qüdrətli dövlət idi. Bəli, hər ikisi qüdrətli dövlət idi. Hər ikisi qüdrətli dövlət idi və hər ikisi də nə aparırdı? Amma. Müstəmləkə siyasət aparırdı. Niyə müstəmləkə siyasət aparırdı? Niyə aparırdılar müstəmləkə siyasətini? Kapitalizm münasibətlərə görə. Yox. Müstəmləkə siyasətini ona görə aparırdılar ki. Xammal və işçi sayını artırmağa görə. Bəli, ucuz işçi qüvvəsi və ucuz xammal əldə eləmək üçün. Gələk İngiltərəyə. İngiltərədə 19-cu əsrdə sənayedə nə baş verdi? Fabrik və zavodlar çox idi. Yəni, kənd təsərrüfatından fabrik və zavodlara keçiş baş verdi. Düzdür? Baş verdi? Evet. Bəs sənayeyə lazım olan avadanlıqların maşın istehsalına keçilməsinə nə deyilir? Sənayeyə lazım olan... Hə. Texniki çevriliş. Çevriliş. Təməkküzləşmə neçəncə əsrdə baş verir? 19-cu əsrdə. Təməkküzləşmə nədir? Məsələn, sənayenin bir neçə sahəsinin iri bir şey müəssisələrində cəmləşməsi. Ay, sağ ol. Neçənci ildə ilk dəfə iri burjuaziya və kapitalistlər parlamentdə təmsil olunmağa başladı. İlk dəfə. 1832. Neçə? 62. 1832. 67-də nə baş verdi? 64 nədir? 67-də nə baş verdi? İkinci parlamentdə. Orada nə qərar verdilər? Sinski hüququ. Kimə? Kişilərə. Şəhərdə evi və kiraya mənzili olan hər kəs, bir də rayonda və ya kəndlərdə. 12 frank olanları. 12 frank sterling ödəyən hər kəsə sesçi hüququ verildi. İcarə haqqı ödəyən hər kəsə. 19-cu əsrdə İngiltərənin digər dövlətlərdən fərqi nə idi? Bütün dövlətlərdən. Çoxlu müstəmləkəsi vardı. Bəli, dünyada ən çox müstəmləkəyə sahib olan ölkə oydu. 67-ci ildə parlamentdəki qərardan sonra nə baş verdi? Parlament başqa nə qərar qəbul elədi? Şimali Amerika haqqında. Hə, kimə dominion hüququ verirdi? Kanada. Kimə? Kanada, İngiltərə. Bəli, bəli. İngiltərədə neçə dənə partiya təmsil olunurdu parlamentdə? 2. 19-cu hansı qərdi? Liberallar, mühafizəkarlar. Liberallar. 19-cu əsrin əvvəllərində kimlər qalib gəldi seçkidə? Liberallar. Nə qanun qəbul elədilər? İşdən iş görmə vardı. 8 saatlıq iş günü. Xəstələrə görə, xəstələrə, işsizlərə təzminat. Nədir müavinat? Sonra? Sonra 70 yaşından yuxarı olanlar pensiya verildi. Bəli. London nəydi bu dövrdə? London nə sayılırdı? Dünyanın nəyə sayılırdı? Hə, ticarətdə və maliyyədə birinci mərkəz. Aha, bəli.
İndi sən mənə bax keçən dəfə sənə demişəm, indi sən mənə də görüm. Sırası ilə sənayenin istehsalına görə birinci yerdə kim idi? 2, 3, 4 kim idi? Keçən dəfə demişdim. Hə? Yəni London gəlirdi. Birinci sənayenin istehsalına görə ABŞ idi. İkinci Almaniya idi. Üçüncü İngiltərə idi. Dördüncü Fransa idi. Bu niyə yadımdan çıxartmısan sən? Mən unuturam nə desəsən. Amin. Oy, bəs baxmırsan videoya sonra çəkdiyimiz videoya. Yadımdan çıxartmısan. Yaxşı. Hansı sahə 19-cu əsrdə İngiltərədə sənaye, hansı sənaye sahəsi İngiltərədə 19-cu əsrdə sürətlə inkişaf edirdi? Hansı sahədir? Kimya, bir de elektrotexnika. Yaxşı. İngiltərə Afrikanı tam Cənubi Afrikanı tamamilə müstəmləkəsinə çevirmək üçün kimdən mübarizə aparırdı? Şey, İngiltərə Avropa dövlətlərlə desən? Burlarla, burlar. Burlar. Desənci? Aha, 1899 deyilməmiş. Bəli. Və 1910-cu ildə nə baş verdi? Cənubi Afrikada iqtisadı. Dominion hüququ aldı. Yaxşı. 20-ci əsrin başında xarici siyasətdə nə baş verdi İngiltərədə? Nələr baş verdi? Almaniya ilə münasibətlər pisləşir. Sonra nə baş verdi? Sonra rəqabət olur. İngiltərə ilə Fransa arasında rəqabət. Yox, İngiltərə Fransa ilə yox olmur. Əksinə İngiltərə Fransa Rusiya müqavilə bağlayıb. Neçənci ildə bağlayırlar üçün müqaviləni? 1907. Nəyin əsası qoyulur 1907-ci ildə? Anatana. Antanta. Anata. Anata İranda şirniyyat fabrikasıdır. Anata İranda şirniyyat fabrikasıdır. Deyəsən o yanımızdakı o nəydə Oba Market var ha. Deyəsən orada Anatanın vaflisindən şirniyyatından çox alıb yiyirsən. Antanta yerinə ağlında Anata qalıb. Orada yaxında axı sizə Oba Market. Orada İranın Anata fabrikasının çox məhsulu var, vaflisi zadı. Deyəsən onlardan çox yiyirsən Aysun. O dəqiqə bilindi ki, onlardan çox yiyirsən. Yalan danışma. Yaxşı, gələk Fransaya. 19-cu əsrin əvvəlində Fransada hansı quruluş var idi əvvəlində? Respublika. Yox, respublika quruluşu formal idi. Formal respublika idi. Amma əslində? Əslində nə idi? Napolyon Bonapartın hakimiyyəti idi. Ona görə də nə quruldu 19-cu əsrin əvvəlində nə quruldu Fransada? Birinci imperiya. İmperiya yaradıldı. Neçənci ildə? 1804-də. Bəli. Yaxşı. Fransanın işğalçılıq niyyətinə qarşı kimlər ittifaq qurdu 19-cu əsrin əvvəlində? Avstriya, Rusiya, bir də İngiltərə. Hansı döyüşdə fransızlar məğlub oldular və kimə? Trafalqar dəniz döyüşündə kimə məğlub oldular? İngilislər fransızlara. Fransızlar məğlub oldu İngilislərə. 100 dəfə demişəm ki, Napolyon dəniz döyüşündən qorxurdu. İskəndər də Napolyon da. Makedonlar İskəndər də qorxub, Napolyon da. 1805-də olub. Ona görə Fransa uduzub, məğlub olub Fransa. Napolyon saharaları tutub bu arada? Viyana.
Avusturya'dan zərbəni gözlədiyinə görə gedir Viyana'ya tutur. Və oradan da o Viyana'nı 1805'de tutdu. Bir yıl sonra haranı tutur? 1806'da ise Berlin. Yani Prusya'nın paytaxtı Berlin'i tutur. Yani Almanya'nın paytaxtı Berlin'i tutur. Və orada nə imzalır 1806-cı ildə? Dekret. Yok. Kontinental blokada hakkında. O da dekretidir. Dün adını tam dedim. Dekret. Ben ne bileyim ne dekretidir. Belki sizin müəllimlerden biri analıq məzuniyyətinə gedir. Sen onu deyirsən. Ben ne bileyim sen ne demek istiyorsan. Dekretin mənası odur. Ama kontinental blokada hakkında dekret deyəndir. Bu başka şeydir. Nədir o kontinental blokada haqqında dekret? Orada verilir ki, Fransa ve onun asıl olan dövlətler İngiltərə ilə ticarət əlaqəsi qura bilməzlər. Sonra kim qoşulur bu kontinental blokadaya? Rusya. Hansı müqavilə ilə? Tilsit. Türkü müqavilə. Neçənci il? 7-dən bir il sonra 1807. Yaxşı. Neçənci ildə Napolyon Rusiyaya müharibə elan edir? Yeniden. Hansı döyüşdə məğlub olur Napolyon? Xeyr. Baradino döyüşündə. 1812-də Baradino döyüşündə. 1813-də xalqlar döyüşündə məğlub olmaqdır. Yaxşı. Napolyon hara gedir 1813-də? Leipzig-ə. Evet, sürgün olunur Elba adasına. Ha, Elba'da. Kimin sansı sülalenin hakimiyyeti bərpa olunur? Bourbonlar sülalesi. 18. Ludovik geldi, düz deysen. Yaxşı. 1815-ci ildə Viyana Kongresi'nde ne kararı alınır? Polisyanı Viyana'da ona daxil olmakla Rusya'ya verir. Aha. Sonra Venesiya Avstraliya'da kalır. Venesiya Avstraliya'ya verilir. Venesiya ve Lombardiya. Roma'da da Papa Haşmet'e kalır. İngiltere'de Kap, Ceylon ve Malta ele geçirir. Kap, Ceylon ve Malta ele geçirir. Aleksandr'ın, Rusya Çarı Aleksandr'ın teşebbüsüyle ne kurulur? Müqəddəs Papa. Kime karşı? İngiltere. Yok, İngiltere. Osmanlı'ya karşı. Kimler daxil olur bu müqəddəs ittifaq Osmanlı'ya karşı? Avusturya, Fransa. Yok, Fransa yok. Avusturya vardı, İngiltere vardı. Yok, Avusturya, Prusya, Rusya. Vəssalam. Avusturya, Prusya, Rusya. İngiltere daxil olmur. Daxil olmur, İngiltere daxil olmur. Bəs Napolyon ne inir bu arada? Əsirlikdən qaçır. Bəli, Elba adası. Hakimiyyətindən gəlir. Bəs hansı döyüşdə məğlub olmur yenidən o? Waterloo. Hara sürgün olunur? Yelena adasına. Bəli, müqəddəs Yelena adasına. Neçənci əsrdə ikinci imperiya qurulur Fransada? 19. 19-cu əsrin ortasında. Kim gəlir ki hakimiyyətə? Üçüncü Napolyon, Louis. Üçüncü Napolyon gəlir. Amma üçüncü Napolyon. Üçüncü Napolyon. Kimlə mübarizə aparır? Kimlə? Almanya ilə. Niyə Almanya ilə mübarizə aparır? Qudratlı Almanya dövlətinin qurulmasını istəmir. Qudratlı Almanya dövlətinin qurulmasını istəmir.
Bəs necə olur bu? Onun qoşunu hansı döyüşdə məğlub olur? Yox. Mets qalası yaxınlığındakı Meksika döyüşdə. arasında Mets. yaxınlığında döyüşmek Bəs özü harada istedim. məğlub olur? Sedan. Sedan'da. Ve bununla da ne baş verir? Fransa'da şey ikinci İmperiyal dövrü dağılır. Dağılır. Gelir ne? Aa şey gelir. Üçüncü Respublika. Üçüncü Respublika. Üçüncü Aysun dövrü. Neçinci ilde Almanya ile Fransa arasında müqavilə bağlanır. Üçüncü Respublika dövründe. 1875. Ne baş verir ona göre? Almanya imperi olduğu gösterdi. Aysun. Ve Elzas'ın Lotharingia verilir Almanya. Niye verilir? Sonra Tazminat ödüyor. 5 milyon franka tazminat ödüyor. Tazminat ödüyor. Yok milyon, milyon yok. Milyar hatta milyar. Yeah. Yaxşı. 19'un yok 20. əsrin əvvəlində Fransanın sənayesinde əsas aparıcı rol hansıydı? Aparıcı sahələr. Yani görmek kim ya? Bir de şey. Aslında. Aviasiya yok idi. Aa şey. Yo avtomobilin şey avansı vardı. Bəli, gəmi qayırma da vardı. Kimyada, aviasiya, avtomobil hamısı. Hansına göre Fransa birinci yerdeydi? Bak, gəmi qayırma da vardı. Kimyada, aviasiyada, avtomobil. Ama hansına göre Fransa birinci yerde sayılırdı? Ha? Sanayi. Yok. Sanayi. Sanayedeki avtomobillerin aviasiyaya göre birinci yerdeydi. Ama ümumi de üçüncü yerdeydi. Ama ümumi de üçüncü yerdeydi. 20. əsrin əvvəlində hakimiyyətə hansı partiya geldi? Şey radik yok. Radikal. Ha. Radikallar. Radikallar. Neçənci il idi o? 1906. Kim seçildi orada hökumətin başçısı? Şey Clemenceau. George Şey Clemenceau. George Clemenceau hansı siyaseti yeridirdi? Möhkem Karşılıklı. hakimiyet. Bəli, möhkəm hakimiyyət siyaseti yeridirdi. 20. əsrin əvvəlində onun siyasətin əsas, xarici siyasətin əsası nə idi? Xarici siyasətin. Her Xarici şey siyasət. evvel zamanı ve yok bir dönem. Seven çizdi miydi? Nədir ki o revanşizm? Mən bilmirəm məsələn revanşizmin nə olduğunu. Evvel zamanı. Aysa, kimdən əvəz çıxmaq istəyirdi ki? Almanya'da. Ay maladır, şükür. Məni bildin. Yaxşı, da orada heç nə qalmadı.